Salam dostlar, hoş gördük hər birinizi. Bugün balıq pişirdik. Balığı təmizləyəndə çox çətinliklə təmizlənir. Amma mən bunun asan yolunu sizə demək istəyirəm. Möhkəm qaynanmış suyu balığın üzərinə tökürük. Beləcə eləyən kimi təmizlənir. Balığın içərisinin ətini dərisindən ayırırıq. Bu mənim özümə məxsus buğlamadır, balıq buğlamasıdır. Bunun üçün bizə lazımdır balıq, kartoşka, göy şirin biber, reyhan, limon, pomidor. Balığın ətini ət maşından keçiririk. Balığı ət maşından keçirdikdən sonra pul biber əlavə edirəm. Duz əlavə edirəm. Qara istiyot əlavə edirəm. Kəkliyot əlavə edirəm. Yaxşıca bunu yoğururam. Balığın içərisini duzluyuruq. Kartoşkalar laylay doğruyuruq. Biberi laylay doğruyuruq. Limonun üz qabığını soyuruq. Bunların hamısını duzluyuruq. Balığın ətini balaca-balaca götürürük. Balığın ətini belə kotlet formasında, iri kotlet formasında eləyirik. Yığırıq balığın içərisinə. Bir lay balığın ətindən, bir lay kartoşka, biber, reyhan yarpağı, limon.
petruşka yarpağı bu formada yığırıq. Ardıcılığı bu formada da devam edirik. Yine balığın əti, petruşka, biber, reyhan yarpağı, petruşkanın yarpağı, aralarına limon dilimleri koyuram. Çok koymuyoruz, hattan artık turş olmasın. Bir tane şirin biberin ortasını kesirik. Petruşka nereyhan içerisine koyuruz. Bir dilim de limon koyuruz. Bak, balığın iç ağız sesine yerleştiriyoruz. Şöyle xəmir qatıram. Undu, duzdu, mayadı. İsti suyla xəmir yoğururam. Bir şirniyyatımız, bir yemeğimiz, bir çörəyimiz. Üçü bir yerdə pişəcək inşallah. İndi də südlü çörəyin xəmirini hazırlayıram. 5 stəkan unla 200 qram yağı humaz edirik. Yarım paket maya. 2 ədəd yumurta əlavə edirəm. Yarım stəkan süd. Stəkan yarım şəkər. Azca qida boyası. Limon rəngi. Qaynar su. 1 stəkan. Xəmir yoğururuq.
xəmirimiz hazırdır. Qoyaq dincəlsin xəmir. Ketə xəmiri hazırlayırıq. 400 stəkan un, 300 qram yağdır. Yağla unu umac edirəm. Bir ədəd yumurta, bir stəkan qatıq, bir çay qaşığı da soda. Soyducuya qoyuruq, yarım saat soyducu da dursun. Yavaş.
Bunu istifat bakla her şey. Sarımsağın başını böyle bağlayan da dibine verir de dibi büyük olur. İçliyi hazırlayırız. Stekin yarım şeker, stekin yarım un. 150 gram kereyağı.
Может, мы сожжем брат, брат. Bellissimo. Allora, super.